بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. عزيز kardeşlerim, عزيز müsəlmanlar, hamınızı Peyğəmbərimiz sallallahu aleyhi ve sellem'in bize öğrettiği mühteşem dua ile salamlayıp diyelim. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Bu duanın tercümesi belədir: Allah'ın sülh, əmnəmanlığı, rəhmət və xeyir bərəkəti sizə yetişsin. Eğer biz müsəlmanlar gecə gündüz bir-birimizi görəndə, vidalaşanda bu dua ilə Allahdan bir-birimizə əmin-əmanlıq, rəhmət və xeyir bərəkət diləsək, vallahi ki Allah Subhanahu taala onu bizə verər. Və belə bir gözəl məclisi belə bir dua ilə başlamaq da özü bu məclisə inşallah xeyir bərəkət nəsib edər. Bundan əlavə Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin bizə öyrətdiyi xüsusi bir dua var. Evlənən müsəlmanlar üçün Rasulullah sallallahu aleyhi ve sellem etdiyi dua. Hamımızın adından bəyimizə, onun həyat yoldaşına bu gözəl dua ilə dua edib deyirəm: Barakallahu ləkə və baraka aleykə və cəmə bəynəkumə fi xeyr. Allah sənin bu evliliyini xeyirli, bərəkətli etsin və hər ikinizi xeyir üzərində cəm etsin. Bu gözəl fürsətdən istifadə edib xüsusi olaraq bu toyun səbəbkarlarını, amma ümumi olaraq da bu toyda iştirak edən hər bir ailə başçısına, onların həyat yoldaşlarına qısa nəsihət etmək istəyirəm. Əvvəla qeyd etmək istəyirəm ki, İstənilən ailənin xeyirli, bərəkətli olması üçün, mehriban olması üçün mütləq şəkildə Allahın istəyi, Allahın istəyinin olması vacibdir. Ona görə biz Allaha dua edirik ki, Allah istəsin, o ailəni xeyirli, bərəkətli etsin. Allah Subhanahu taala Quranda peyğəmbərlərin biri haqqında danışarkən deyir ki: "Vaslihna lahu zawca." Biz onun ailəsini islah etdi. Yəni ailəsinə xeyir, bərəkət nəsib etdi. Yəqin ki, hamınızın məlumatı var. Son dövrlərdə boşanmaların sayı artır. Getdikcə də ola bilsin ki, daha da çox olsun. Niyə? Allaha olan bağlılıq azalır insanlarda. İnsanlar daha çox əyləncəyə, günah işlərə meyl etdiyinə görə ailələrdə olan xeyir, bərəkət aradan qalxır. İş o yerə gəlib çatır ki, qadın ərini saymır, kişi də öz həyat yoldaşına bir əşya kimi baxır, axırda da o ailə dağılır. Bütün bunların qabağını almaq üçün İslam dini bizə gözəl əməllər öyrədir. Onu gərək bir-birimizə daim xatırladaq, tövsiyə edək. Və mən ilk tövsiyəmi başlayıram kişilərə, kişilərdən, sonraki tövsiyə də qadınlara aid olacaq. Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrinə buyurur ki, sizin ən xeyirliniz, diqqət edin, yəni müsəlmanların ən xeyirlisi, öz həyat yoldaşına daha çox yaxşılıq edənizdir, daha çox qayğı göstərənizdir. Biz nə qədər öz həyat yoldaşlarımızı əzizləsək, qayğı göstərsək, onların qeydinə qalsaq, bir o qədər də bizim müsəlmançılığımız möhkəm olacaq. Yəni, həqiqi müsəlman sayılacaq. Ailəsinin qədrini bilən kişi Allah yanında dəyərli, hörmətli insan sayılır. Ailəsinə dəyər verməyən, ailəsinə bir əşya kimi baxan adamlar Allah yanında heç bir dəyər yoxdur.
Peyğəmbər sallallahu aleyhi ve sellem ailəsinə necə qayğı göstərirdi? Bir neçə misal çəkəcəm. Ailəsi üçün vaxt ayırırdı. Onunla söhbət etmək üçün, onu əzizləmək üçün, ona gözəl sözlər demək üçün. Hətta diqqət edin, müsəlman ümmətinə işə namazından sonra danışmağın bəyənilməməsini deyir. Bu nə üçündür? Yəni, ondan sonra insanlar yatır, danışmaq bərkdən, onları narahat elədiyi üçün Peyğəmbər sallallahu aleyhi ve sellem onu bəyənilməyən əməllərdən sayır. Lakin, özü hərdən, işə namazından sonra asta səslə, həyat yoldaşları ilə gözəl söhbətlər edərdi. Hətta məşhur bir rəvayət var, İmam Tirmizi, rahimahullah bu rəvayəti nəql edib, Rasulullah sallallahu aleyhi ve sellem axşam işə namazından sonra oturur, Ayşə radiyallahu anhə ilə söhbət edir, ona 11 qadının əhvalatını danışır, bu haqda ayrıca söhbətimiz var YouTube-da, tapıb qulaq asa bilərsiniz. 11 qadının söhbəti. 11 qadından onu, öz ərini pisləyir. Biri deyir ki, ərim qarın quludur, o biri deyir xəsisdir, biri deyir kəmbəldir və s. Sonuncusu, sonuncusunu misal çəkir, deyir ki, sonuncusu Əbu Zərə öz həyat yoldaşına tam şəkildə qayğı göstərir. Həm maddi qızıla bəziyib onu, həm də mənəvi bütün istəklərini yerinə yetirir. Və axırda da qeyd edir, deyir ki, necə ki, Əbu Zərə həyat yoldaşı üçün əziz idi, mən də sənin üçün eləyəm. Və bu sözdən sonra gör, Ayşə radiyallahu anhın ürəyi necər olur? Ona olan istəyi nə qədər artır? Bax, belə gözəl söhbətlərlə həyat yoldaşlarınızı biraz da özünüzə bağlamağa çalışın. O ünsiyyəti biraz da istiləşdirin. İsti münasibət yaradın. Həmçinin nəsiyyət etdikdə, məsələn, həyat yoldaşı Peyğəmbər sallallahu aleyhi ve selləmə nəsiyyət edir. O nəsiyyəti yuxarıdan aşağı baxmır, xor baxmır o nəsiyyətə. Əksinə, o nəsiyyəti qəbul edir. Çünki qadın da yeri gəldikdə ağıllı nəsiyyət verə bilər. Heç sənin ağlına gəlmədiyi bir sözü yadına sala bilər. Ondan sən xeyir tapa bilərsən. Misal çəkirəm. Bu rəvayət də İmam Buxarənin səhihindədir. Hudeybiyyə sülhündə, bilirsiniz, müşriklər müsəlmanları Məkkəyə buraxmır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem onlarla sülh müqaviləsi bağlayır. Qərara gəlir ki, dayandıqları yerdə, hara qədər ki gəliblər, elə orada, səhrada, saçlarını qırxsın, qurbanlarını kəssinlər. Sahabələr heç biri Peyğəmbər sallallahu aleyhi ve sellemin bu əmrini yerinə yetirməyə tələsmir. Niyə tələsmir? Ümid edirlər ki, birdən müşriklərin qəlbinə bir mərhəmət gələr, onları buraxarlar Məkkəyə. Heç biri yerindən tərpənmir. Peyğəmbər sallallahu aleyhi ve sellem qəzəbli şəkildə çadırına girir. Ümmü Sələmə, Rasulullah sallallahu aleyhi ve sellemin zövcəsi, bunu görür, deyir, ya Rasulullah, nə olur? Deyir, mən onlara deyirəm, qalxın, saçlarınızı qırxdırın, qurbanlarınızı kəsin. Heç bir yerindən tərpənmir. Ağıllı qadın nəsiyyət edir, deyir ki, ya Rasulullah, sən onlara esintmə, çıx çadırdan bayıra, dəlləyini çağır, saçını qırxdır, qurbanını da kəs. Onlar sənə baxıb dərhal yerinə yetirəcəklər. Belə də olur. Diqqət edin, Peyğəmbər sallallahu aleyhi ve sellem qadının nəsiyyətini qəbul edir. Bizə nümunədir bu, nümunə. Və ya məsələn üçün yemək yiyəndə Ayşə radiyallahu anh deyir ki, rəvayət edir ki, yemək yiyəndə mən deyir, ətdən dişləyirdim, qoyurdum onu qaba. Bir də baxardım Peyğəmbər sallallahu aleyhi ve sellem götürdü onu, dişlədiyim yerdən dişlədi. Bu özü də əzizləməyin bir növüdür. Belə şeylərə də diqqət edin. Və ya məsələn, yemək yiyərkən məndən əvvəl əlini uzadırdı, mənim qabımdan loxma götürürdü, onu mənə verirdi, uzadırdı. Məni yedizdirirdi. Balaca uşaq kimi. Və hədislərin birində Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki,
Allah yolunda verdiyiniz ən xeyirli sədəqə həyat yoldaşınızın ağzına qoyduğunuz loxmadır. Diqqət edin, görün nəyi öyrədir bizə İslam dini? Ailədə mehribancılığı möhkəmləndirməyin yoludur bu. Və belə misallar ən qədərdir. Sadəcə olaraq burada vaxtımız məhduddur deyə keçirəm ikinci məsələyə. Qadınlara olan nəsihət. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, əgər qadın 5 vaxt namazını qılsa, Ramazan orucunu tutsa, iffətini qorusa və ərinə itaət etsə, qiyamət günü ona deyiləcək cənnətin 8 qapısından istədiyindən içəri daxil ol. Diqqət edin, qadının o 4 xislət ki var bu rəvayətdə, bu 4-dən 3-ü kişilərə də aiddir. 5 vaxt namaz, Ramazan orucu və iffətini qorumaq. Lakin biri, itayət, o sadəcə qadına aiddir. Başqa bir rəvayətdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, əgər Allahdan qeyrisinə səcdə etməyə icazə verilsəydi, əmr edərdim qadın ərinə səcdə eləsin. Yəni bu, qadının ərinə olan itayətin nə qədər mühüm, vacib olduğunu göstərir. Yenə bir rəvayətdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, o qadın ki, əri ona baxanda sevinir və ona bir iş buyurduqda onu dərhal yerinə yetirir. O qadın Allah subhanahu təala cənnəti nəsib edir. Biz dua edirik ki, Allah subhanahu təala bizim qadınlarımızı belə qadınlardan etsin. Xalqımızın qadınları əvvəlki bizim nəsillərdə olan qadınlar kimi olsun. Bəli, iffətli qadınlarımız çoxdur, lakin xarici kinolara baxıb, xaricilərə baxıb onlara oxşamağa çalışanları da çoxdur. Allah onlara hidayət versin. Deməli, bir qadın zəng eləyir alimlərdən birinə, deyir ki, şeyx, mən ərə getməmişdən əvvəl namaz qılanda, oruç tutanda, Quran oxuyanda, dualar eləyəndə onun şirinliyini dadırdım. Ondan olduqca böyük ləzzət alırdım. İndi ərə gələndən sonra o ləzzəti ala bilmirəm. Eyni namazı qılıram, eyni dua, eyni Quran, eyni zikr. Amma həmin ləzzəti ala bilmirəm. Alim ona sual verir, deyir, bacı, əziz bacı, ərinə itaət edirsənmi? Qadın deyir, kişi, bunun ona nə dəxli var? Onun bu məsələyə nə dəxli var? Mən sənə Qurandan, zikirdən, duadan, orucdan söhbət edirəm. Sən mənə ərə itaətdən sual verirsən. Deyir, əziz bacım, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, qadın ərinə itaət etməyincə imanın şirinliyini dada bilməz. Bax, mömin qadın belə olmalı. İndi o mömin qadınlardan bir neçəsini misal çəkədəm sizə. Baxın, görün tarixdə nə cür qadınlar olub, nə cür şəxsiyyətlər olub. Peyğəmbər sallallahu əleyhi və səlləmin həyat yoldaşı. Cənnətlə müjdələnmiş möminlərin anası Ayşə radiyallahu anhə. Demək, Peyğəmbər sallallahu əleyhi və səlləm onun evində vəfat edir. Həc ümrə ziyarətinə gedənləriniz görüb o evi. O evin qarşısından keçir, Peyğəmbər sallallahu əleyhi və səlləmə salam verirlər. O ev 3 otaqdan ibarətdir. Ortada olanda, orta otaqda Peyğəmbər sallallahu əleyhi və səlləm dəfn edilib. Peyğəmbərlər vəfat etdikləri yerdə dəfn olunurlar. Peyğəmbər sallallahu əleyhi və səlləm həmin otaqda vəfat edib, orada da dəfn edilib. Deməli, bu qadın bir otaqdan o biri otağa keçəndə həmin otaqdan keçir, yataq otağına yaxud qonaq otağına. Bütün günü o otaqdan bu otağa keçərkən hicabsız keçir. Bir neçə ildən sonra atası vəfat edir, Əbu Bakır, Əs-Siddiq radiyallahu anh. O da onun yanında dəfn edilir. Yenə bu qadın bir otaqdan o bir otağa keçərkən hicabsız keçir. Nəhayət Ömər ibn-i Xattab radiyallahu anh, naməhrəm, Ayşəyə naməhrəm olan Ömər ibn-i Xattab radiyallahu anh dəfn edilir. Diqqət edin, torpağın altındadır. Amma
Ayşə radiyallahu anh bir otaqdan o biri otağa keçəndə həmin otaqda naməhrəm olduğuna görə hicabla keçir. Qəribə deyil, deyil. Məntiqlə fikirləşsəz gülərsiz ki, bu torpağın altında həm də ölüb gedib, onun buna nə dəxli var ki? Dəxli var. Bir gün qadınlar Peyğəmbər sallallahu aleyhi ve sellemə sual verirdi. Ya Rasulullah, gözləri görməyən filan kəs bizim yanımıza gəlir. Hərdən bir bizdən nəsə soruşur. O bizim yanımıza gələndə biz hicablarımızı geyinəkmi? Bir bəli geyin. Bir axı o bizi görmür. Rasulullah sallallahu aleyhi ve sellem cavabında deyir, axı siz onu görürsünüz. Qadın naməhrəm kişi ilə bir yerdə olanda, təklikdə olanda istər-istəməz onda hisslər oyanır. O hissin qarşısını həmin o hicab kəsir. O hicabı yenəndə istər-istəməz kişi də ona pis gözlə baxmır, qadın da kişi haqqında pis fikirləşmir. Deyə bilər sizə hicabın altında oyun çıxaran qadınlar var. Bu başqa məsələdir. O mömindir ya da imanı naqis olan qadındır. Onlardan söhbət gedmir. Söhbət həqiqi möminlərdən, iffətini qoruyan mömin qadınlardan gedir. İkinci misal, cənnətin 4 ən fəzilətli qadınından biri, Peyğəmbər sallallahu aleyhi ve sellemin ciyər parəsi, Fatimə radiyallahu anhə, vəfat etməmişdən əvvəl ölüm yatağındaykən, yanında olan qadın Əsma, deyir ki, baxdım ki, bu çox kədərlidir. Dedim, nə olub sənə? Dedi, bayaqdan düşünürəm ki, məni kişilər dəfn edəcək. Və onların hamısı mənim əzalarımı görəcək. Qəribə də, kəfənin üstündən özdə 7 dəfə kəfənə bürüyürlər. Orada heç bir əza görsən mi? Azacıq görsənə bilər. O azacıq əzaların görünməsi də onu narahat edir. Üstəlik, ölmüş qadındır. Buna kim başqa gözlə baxar ki? Özdə qəbristanlıqda. Lakin bu da bunu narahat edir. Əsma radiyallahu anh deyir ki, istəyirsən sənə məsləhət verim. Bir gördüyüm bir mənzərəni danışım. Əbəşistanda gördüyüm. Bir de. Götürür bir çubuq qoyur yerə. Üstünə də bir örtüyü tutur əliyinə. Bir bax, belə dəfn eləyirlər onlar. Öz ölülərini. Fatimə radiyallahu anh deyir, nə gözəl. Çağırır həyat yoldaşını. Əli ibn Əbi Talibi radiyallahu anh deyir, məni bu cür dəfn edərsiniz. O vaxtdan indiyə qədər qadınları, müsəlmanlar belə dəfn edir. Cənazə gəlir, cənazənin üstü bağlı olur. Heç kəs onu görmür. Örtü ilə bağlı olur. Oradan da götürülərkən örtüyü tuturlar üstünə, elə də qəbrin üstünə və elə də dəfn edirlər. Heç kəs onu görmür. Qəbrə düşən də onun yaxını olur. Ya həyat yoldaşı, ya oğlu, ya qardaşı, ya atası. Bax, budur mümin qadının iffətini qoruması. Üçüncü misal, bilirsiniz, tarixdə Çanaqqala döyüşü olub. Çanaqqala döyüşündə nə qədər insanlar gedib qayıtmayıb və o mücahidlərdən, o şəhidlərdən biri döyüşə gedəndə həyat yoldaşına deyir ki, narahat olma, qayıdıb gələcəm. Gedir, qayıtmır. Qadın da hər gün axşam oturur onu gözləyir ki, qayıdacaq. Və məsələn, yaxın bir məsafəyə atası gilə, ya dükkana gedəndə evdəkilərə deyir ki, əgər gəlsə deyin ki, filan yerə getmişəm, qayıdıram. Ən təsirlisi onun sonudur. Ölüm yatağında. Övladlarına vəsiyyət edərkən deyir ki, əgər atanız qayıdıb gəlsə, deyərsiniz ki, mən son nəfəsimə qədər onu gözləyirdim. Və iffətli qadınlar belə olur. Yenə bir misal Çanaqqaladan, o mücahidlərdən biri döyüşə gedərkən həyat yoldaşına deyir ki, mənə bir yemək hazırla, yeməyi də sevdiyi yeməyi deyir, lobya. Fasolya deyirlər onlar, türklər.
Axşam gəlin bərabər oturub yiyək. Qayıtmır döyüşdən. Lakin qadın ömrünün sonuna qədər hər axşam o fasolyanı bişirir və onu gözləyir ki, gələcək. Bu dəhşətdir, dəhşət bu misal. Həqiqətən də nümunəvi misaldır. Və nəhayət sonuncu misal, bununla da bu nəsihətimi bitirəcəm, sizi çox yormayayım. Yaxın bir dostum mənə deyir ki, bunun deməli babası şimal tərəfdə bir kənddə yaşayan babası, hələ eseri dövründə kəndin axsaqqalı, məscidin axundu, mömin bir insan idi. Əhli sünnə və cəmaadam. İbadət əhli. Kommunizm dövründə təzəvvür edirsinizmi? Elə insanlar olur. Bir televizor təzə çıxıb, indi mən bilmirəm 60-cı illərdir yoxsa 70-ci illər, o vaxtlar təzə televizor çıxıb, hər kəs alır evinə qoyur, babam gəldi deyir, atama da, əmilərimə də tapşırdı təkrar ki, əgər televizor alıb gətirsəz, məndən inciməyin. Babam vəfat edənə qədər onun qorxusundan heç kəs televizor alıb evə qoymadı. Vəfat eləyəndə çağırdı nənəmi, vəsiyyət elədi. Dedi ki, mən gedirəm, əgər bunlar televizor alıb evə qoysalar, halallıq vermirəm. Sən də bacardığın qədər bunun qarşısını al. Çünki o televizor başdan ayağa fəsaddır. Övladlarımızın fəsadıdır. Yox, əgər sənə qulaq asmasalar birdən, alıb qoysalar, sənə halallıq vermirəm o televizora baxmağa. Qardaş deyir ki, bir neçə ildən sonra əmilərim, atam birləşdi, nənəmə qulaq asmayıb televizor alıb gətirib qoydular evə. İndi diqqət edin. Hər dəfə bunlar o televizoru yandıranda nənəm dərhal hicabını geyinirdi, üzünü çevirirdi o tərəfə. Atam, əmim, əmilərim gülə-gülə deyirdi ki, ay ana, o oradakı səni görmür axı. Deyirdi ki, bala, mən o kişiyə söz vermişəm. Ona xəyanət eləyə bilmərəm. Ömrünün axırına qədər bax eləcə, hər dəfə televizor yananda hicabı yenib üzünü çevirdi o tərəfə. Var belə qadınlar. Varsa xoş onların halına, Allah onları cənnət əhlindən etsin. Olmayanlara da Allah hidayət versin. Və mən hamımızın adından Allaha Peyğəmbərlərin atası İbrahim əleyhissalamın bizə öyrətdiyi möhtəşəm bir dua ilə dua edəcəm. Amin deyin. Əgər duamız qəbul olsa, bu möhtəşəm dua qəbul olsa, xoş bizim halımıza. Rabbi həb lənə hükmən وألحقنا بالصالحين واجعل لنا لسان صدق في الآخرين واجعلنا من ورثة جنة النعيم. Ey Rəbbimiz, bizə hikmət bəxş et və bizi əməli salihlərə qovuşdur. Sonra gələn nəsillər həmişə bizi xoş xatirələrlə yad etsin deyə bizə gözəl ad qismət elə və bizi nəim cənnətinin varislərindən et. Subhanak Allahumma və bihamdik. Əşhədu ən lə iləhə illə ənd, əstəxfiruka və atubu iləyik.